Pakistan İslam Respublikasında işgüzar və rəsmi səfərdə olan Milli Məclisin sədri Sahibə Qafarova iyunun 1-də İslamabadda İqtisadi Əməkdaşlıq Təşkilatı Parlament Assambleyasının İsrailiya Şurasının iclasında iştirak edib. Şurada qurumun Parlament Assambleyasının 2-ci Ümumi Konfransında müzakirəyə çıxarılacaq məsələlər ətrafında fikir mübadiləsi aparılıb. Tədbirdə Azərbaycan parlamentinin spikeri İslam dünyasında qadınların rolu haqqında fikirlərini bölüşüb. Bundan əlavə Milli Məclisin sədri bildirib ki, Azərbaycan nüfuzlu beynəlxalq qurumlarla, o cümlədən iqtisadi əməkdaşlıq təşkilatı ilə əlaqələrin inkişafına böyük önəm verir. Daha sonra Sahibə Qafarova İqtisadi əməkdaşlıq təşkilatı Parlament Assambleyasının 2 1-ci ümumi konfransının açılış mərasimində çıxış edib. O bildirib ki, bu gün biz çətin dövr yaşayırıq. Dünya birliyi terrorizm, mütəşəkkil cinayətçilik, insan və narkotik ticarəti, qaçqın və məcburi köçkün problemləri, yoxsulluq, iqlim dəyişikliyi, təbii fəlakətlər və epidemiyalar ciddi təhdidlərlə qarşılaşır. COVID-19 problemi beynəlxalq ictimaiyyət üçün gözlənilməz bir sınaq idi və bəşəriyyət bu pandemiyaya qarşı mübarizədə bütün gücünü toplamalı oldu. Azərbaycan COVID-19-a qarşı qlobal səyləri səfərbər edən ilk ölkələrdən biri olub. Speaker sahibə Qafarova diqqətə çatdırıb ki, Azərbaycan Respublikası uğurla regional inteqrasiya proseslərinin davamlı inkişafını təmin etmək və firavan cəmiyyətlər qurmaq üçün rasionall bir yol olduğuna inanır. Milli Məclisin sədri vurğulayıb ki, Azərbaycan İqtisadi Əməkdaşlıq Təşkilatı çərçivəsində əməkdaşlığa həmişə böyük diqqət yetirib. Milli Məclisin sədri diqqətə çatdırıb ki, 44 günlü vətən müharibəsi zamanı Azərbaycan öz torpaqlarını işğaldan tamamilə azad edərək Öz erazi bitövlüğünü perpa etti. Ermənistanı 10 noyabr 2020-ci ildə kapitulyasiya aktını imzalamağa məcbur etdi. Speaker sahibə Qafarova bildirib ki, qardaş Türkiyə müharibə dövründə Azərbaycanın siyasi və mənəvi dəstək verən ilk ölkə olub. Həmçinin müharibənin 1-ci və 2-ci günlərində qardaş Pakistan və Əfqanıstan Azərbaycanın ərazi bütövlüyünü dəstəklədiklərini bildirərək Ermənistanı işğala son qoymağa çağırdılar. Bundan əlavə iqtisadi əməkdaşlıq təşkilatı Parlament Assambleyasının İslamabadda keçirilən 2-ci ümumi konfransı çərçivəsində Qadın parlamentarilərin iclası keçirilib. Milli Məclisin sədri Sahibə Qafarova qadın parlamentarilərin iclasının ilk sessiyasına sədrlik edib. İclası açan Milli Məclisin sədri İqtisadi Əməkdaşlıq Təşkilatı Parlament Assambleyasının önəmindən danışıb, rəhbər vəzifələrdə olan qadınların əsas çağırış və imkanlarını müzakirə etmək üçün mühüm bir platforma təqdim etdiyinə görə qadın parlament qrupuna xüsusi təşəkkürünü bildirib. İclasda Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin müavini Məlahət İbrahimqızı da iştirak edib.